atam Babək bəy Şahsmalı Xətai partiyasının sədri idi. Qızıl Başlar hərəkəti 1988-də başlanmışdı. Hamıya məlumdur. Mənim atam bir gün qan sızma ilə Məlikov adına xəstəxanaya daxil oldu. Hansı ki biz etiraz elədik bura salmağına. Çünki bizim şəxsi nazımıza bağlı deyil bu. Yəni burada tibbi avadlıq, texnologiya olmadığına görə, misal üçün tomografiya, MRT olmadığına görə biz bura daxil eləmək istəmirdik. Amma bizi məcbur elədilər. Deməli, biz saat haradasa bir radələrində bir gün 15 mart 2018-ci ildə 103 xidmətinə zəng elədik və atamın xəstəliyinə bağlı məlumat bildirdik. Bunlar gəldikdə bizə bildirdilər ki, bizə deyir, adəti üzrə siz yaşadığınız ünvan bura bağlı olduğunuza görə bura gətirməliyik. Həm də bunlar gördülər ki, atamın beyin qan sızması var beyninə və şəkəri 500-ə qalxmışdır və paralizə olunub. Artıq bu 2013-cü, siz bildiyiniz kimi, mənim atam siyasi məhbus olub 2013-cü, 2015-ci illərdə qeyri-qanuni bandatel tərəfindən o vaxtı döyülərək, vəhşi dərisindən döyülərək və Ədliyyə Nazirliyinin pentəsər xidmətinin və işgəncə haqqında faktı da var idi ki, mənim atam sağ yan tərəfində 5 santi qamçı yaşıl, sarıntı yaşıl rəngində qamçı əşkər edilmişdir. Və mənim atamı o vaxtı ki, bu işgəncələr indindən öz işini göstərir və bildiyiniz kimi mənim rəhmətli qardaşım Ədalətli Bəxtiyar bəy Almaniyada naməlum, çox müəmmalı vəziyyətdə öldürülmüşdür. Çünki mənim atam bəraət almışdır. Bizə qoymurdular o vaxtı ki, bəraətə gedir. Yəni ki, bu işlər, bu faciələr, bu atamın siyasi fəaliyyəti nəticəsi bax budur. Və Azərbaycan Respublikasında vətəndaşa, sadə vətəndaşla tutulub siyasi, ictimai olan insanların vəziyyəti, münasibəti budur ki, mənim atam 25 il işlədiyi Musa Nağıyev adına orada bildirirlər, deməli, 9 saylı tibbi yardım stansiyasının rəhbəri Rauf Nağıyev bildirir ki, yer yoxdur, bir dənə yer yoxdur. Mənim atama deməli, yer yoxdur, 88-dən canını qoyan. Və onu da xüsusilə sizə də minnətdarlığımı bildirmək istəyirəm çəkilişə görə. Bəzi şərəfsiz media nümayəndələri satılmış şərəfsizliyin simvolundan da keçmiş o yana, bütün parametrlərlə keçmiş, bildirirlər ki, burada bizim məsələmizlə bağlı bir şey yoxdur. Yəni, o boyda ən azından mənim atamın haqqı var. 88-ci klassiklardandır, ilk öncülərdəndir. Budurmu atama münasibət? İndi mənim atama 52 il təvəllüdlü 66 yaşında kişiyə bu cürə münasibət bəslənilirsə, sabah həmin o şərəfsiz satılmış jurnalistlərə bildirirəm ki, 20 ildən sonra sizi kimi şərəfsizlər yenə peyda olunacaq, sizin fəaliyyətinizə bildirəcəklər ki, siz nə eləmişsiniz ki? Yəni ki, belə şərəfsizlik olmaz, belə qısqancılıq olmaz. Müxalifətin özündə də qısqancılıqlar var. Hansı parti bir-birinə dəstəkləyir, amma biz belə olmamışıq. Bəli, mənim bütün partiyalarda, Azərbaycan Xalq Cəbhəsinin partiyasında, Müsavat partiyasında, sədrlərdən tutulmuş mavilərindən həmişə dəstək görmüşəm. Yad münasibət görməmişəm. Amma bu kimin tərəfindən yönlənilmiş müxalifətdə olan media bizə qısqancılıqla yanaşır. Bəzi şərəfsizlər ümumiyyətlə gəlmək istəmirlər, çəkiliş eləmək istəmirlər. Biz yalvarmalıyıq ki, bizi çəkilsinlər. Mənim atamın haqqı var axı, zəhməti var, onu necə unutmaq olar? Ən azından o xalqına görə oğlunu itirib, həyatını itirib, sağlamlığını itirib. Budurmu bunun hörməti? Budurmu bunun indi verdiyi qiymət? Atanızın reanimasiyaya düşməsi ilə bağlı hansı müxalifət partiya sədrlərinə müraciət eləmişsiniz? Sizin də atanız bir partiya sədridir. Müraciətim Cəmil bəyə zəng eləmişəm şəxsən, Mir Mahmud bəyə zəng eləmişəm. Onlar da, misal üçün, sizi hələ Mir Mahmud bəyə müraciət eləyəndən sonra Xəzər bəyə ilə əlaqə saxladılar, dərhal köməkli oldu. Həmişə daimi dəstək görmüşəm. Mən yenə deyirəm, onu itirə bilmərəm. Allah gözəl bayramının qapısını da açsın. Yəni ki, atam o vaxtı siyasi məhbus olan 2013-də, 2015-də ondan da dəstək görmüşəm. Bütün siyasi partiyalar atamın müdafiəsinə qalmışlar. Amma bəzi şərəfsiz media var, özünü güya müxalifət adlandırılır. Amma qısqancılıqla yanaşır. Ad çəkə bilərsiniz o medialar kimi? Bəli, mən ad çəkə bilərəm. Məni tanıyanlar tanıyırlar ki, mən heç kimə çəkilməm. Amma bu dəqiqə mən atamın sırf sağlamlığı ilə məşğul olmaq istəyirəm. Ki, mənim atamı bu dəqiqə hər an itirə bilərəm.
Ona görə də bu atamın sağlamlığına məşğul olandan sonra mən pres konferensiyada keçirəm, ad bu adamsını çəkəcəm faktlarla. Kim müraciət eləmişəm, biganəçiliyini deyorsa. Digərlərin necə münasibət bəsləyirlər, bizə necə münasibət bəsləyirlər. Və sual istəyirəm, verməyəm, nə ilə bağlıdır ki bu? Mənim atamın fəaliyyətini görməyi istəməyənlər, körlər, 88-də mənim atamın sücahəti eləyiblərmi? Mənim atamın bu xalqa yanğı ilə bütün ailəni təhlükəyə qoyar, öz şəxsi ailəsini təhlükəyə qoyar, xalqına qurban eləmək ilə hansı sücahəti eləmişdilər? Mənim atamın həmişə bir sözü var, selfie çəkməklə deyil, yalandan internet qəhrəmanlıdır, dildə yox, hərəkətdə iş görmək lazımdır. Mənim atam işkəncələrə məruz qalamış bir insandır. Mənim atam şikəst olub, mənim atam ömürlük şikəst olub. Yəni, bunun sənədlər artıq bütün müxalif partiyalar bilir və dəcə hökumət də, dövlət də bilir. Ən azından mən faciəyə yaşamış insanam. Mən 12 yaş özümdən balaca qardaşımı itirmişəm bu yolda. Bunu kim bağışlayar? Mənim yerimdə kimsə olsa, niyə belə şərəfsizlik olunur bizə qarşı? Niyə yenə belə biganəçilik olur? Mən o sualın cavabını hələ tapa bilməmişim. Sonda kimlərə müraciət eləmək istəyərdiniz? Cəmiyyətə, ictimai fəallara, siyasi mən dövlət nümayəndələrindən həmişə müraciət eləmişəm, bir sözünə görə şablon olmasın deyə ki, deməsən ki, bizə müraciət nə eləmədiniz? Dövlət başından tutmuş dövlət nümayəndələrinəcən hamısına, qeyri-hökumət təşkilatı, bütün müxalif partiyaların sədrlərinə, Azərbaycan Xalq Cəbhəsinin sədrinə, Əli bəyə, Müsavat Partiyası Arif bəyə, Düşüncə Mərkəzinin rəhbərinə, Allah ona da şəfa versin, İsa bəyə, bütün Qubat bəyə, bütün media nümayəndələrinə, əsl vicdanlı, təmiz, müstəqil media nümayəndələrinə mən müraciət eləmək istəyirəm ki, bizim ailəmizə biganə qalmasınlar. Dəstək olubsa, əvvəldən, sonradan soyuqluq yanaşıbsa, bu nə ilə əlaqədardır? Mən deyinəmişəm, biz nə ilə, nə sucadınlar? O boyda faciəyə yaşamışıq biz. Nücəli bunun dəyəri yoxdur. Nücəli bunun qısqancılıq, kimin bu tapşırığıdır ki, bizə bu qədər biganəçilik yanaşır? Kimin göstərişidir bu? Çox sağ olun.